Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illiyi münasibətilə Əziz Əliyev adına Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunda beynəlxalq elmi praktiki konferans keçirilib. Yerli və xarici mütəxəssislərin katıldığı konferansda çıxış edən Səhiyyə Nazirinin müavini Nadir Zeynalov, əbədi yaşarlıq rəmzinə çevrilən Ulu Öndərin ölkədə səhiyyənin və tibb elminin inkişafı ilə bağlı həyata keçirdiyi mühüm tədbirlərdən danışdı. Digər çıxışlarda da ümumilli liderin Azərbaycan xalqı və dövləti qarşısında misilsiz xidmətlərindən bəhs edildi. Azərbaycan regionunda bir orda siyasət, iqtisadiyyat etən, Osmanlı Qadar'ın dövlət olan